ayında 190 manatlıq bir dəfəli ödəmənin verilməsi nəzərdə tutulmur. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Fazil Talıbov deyib. O bildirib ki, karantin rejiminin yumşaldılması, əmək bazarının canlanması insanlara yenidən öz iş yerlərinə dönməyə imkan verir. İnsanlar artıq öz gəlirlərini formalaşdırır və qazançlarını əldə edirlər. Vətəndaşlar göndərilən imtina cavablarından haqlı və ya haqsız narazılıqlarını bildirə bilərlər. Ərizələrə baxılma müddəti var, bir ay müddətində cavab verilir. Biz bunu daha operativ həyata keçiririk. Bəzi hallarda vətəndaşlar özləri haqqında olan məlumatlardan məlumatsız idilər. Məsələn, insanlar var idi, boşanıb, lakin şəxsiyyət vəsiqəsini dəyişməyib. Aktiv VN olub, amma bağlatmayıb. Maşını olub, satıb, adından çıxarmayıb. Bu şəxslərin data məlumatları düzəlsə də, lakin onlara yenidən 190 manat verilməyəcək. Çünki bir dəfəli ödənişin olduğu 600 min şəxsə artıq bütün ödənişlər edilib. Fazil Talıbov həmçinin qeyd edib ki, may ayında 3000-dən çox vətəndaş əmək müqaviləsi bağlayıb. Əmək müqaviləsi bağlayarkən həmin şəxslərin işsiz statusu ləğv edilir və 190 manat almır. Vətəndaş 190 manat almaqdansa daha çox işləmək marağındadır.